İsmail rayon polis şöbəsinin əməkdaşları narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərə qarşı əməliyyat keçiriblər. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Əməliyyat tədbirləri nəticəsində 61 yaşlı Cəfər Niftaliyev və oğlu Anar Niftaliyev saxlanılıb. Onların yaşadığı evin həyətyanı sahəsinə baxış zamanı kultivasiya edilərək yetişdirilən 274 ədəd çətənə bitkisi aşkar olunub. Saxlanılan şəxslərin narkotik tərkibli bitkiləri bir müddət əvvəl qazanc əldə etmək məqsədi ilə əkdiklərini və aqrotexniki qaydada qulluq göstərdiklərini bildiriblər. Keçirilən digər əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Bayram Hüseynov və oğlu Salman Hüseynov saxlanılıb. Onların həyətyanı sahəsindən isə çəkisi 80 kiloqram olan 57 ədəd çətənə kolu və marixuana aşkar olunub. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.